Salam dostlar, kanalımıza xoş gəldiniz. Ərinlə sevişib, əhdi peyman bağlamısan. Brilliant Dadaşovdan oğlu ilə bağlı paylaşım. Xalq artisti Brilliant Dadaşova oğlu ilə bağlı paylaşım edib. Xəbər verir ki, bu dəfə o şair ilə övladının şəklini paylaşıb. Bu oğlan şəklini çəkməyimə izin vermir. Mən də ölürəm dərdindən, yaman sevirəm. Safa gələcəyinə güman edib deyirəm, axı təbəssümünlə dünyaya gəlmisən. Deyir, mən sənə sifariş vermişəm, yoxsa mən dünyaya gətirdiymişəm. Deyir, özün analıq hissinə heyran olmuşsan, çünki ərinlə sevişib, əhdi peyman bağlamısan. İndi əl çək, şəklimi çəkmə, ay dəli ceyran, deyə Brilliant vurğulayıb.